Və Bakıya babat qar yağır. Usta dedi ki, bu sənin stopundur. Mən inanmadım. Kapotumuz gəlib. Tam da gördüyünüz kimi burada iş bitməyib. Bizim təbii ki M4 CS-imizin qabaq abilisovkası, nə deyirsiniz? Qabaq reşotkası, qabaq radiator barmaqlığı. Gördüyünüz kimi bu da M4 loqosu ilə stop bumper qoyulub deyə biraz nəyəsə oxşuyur. Təzə aldığımız krlonu bağlamışıq üstünə. Onu da tapmışıq. Onu da sizə göstərim. Bu da orijinal BMW M4-ün. Çox bir şey istəmirik ki, ideal kraska istəyirik. Elə gördüyünüz kimi, yəni heç nə olunmayıb da, kraska, lak, vso. Açığı desəm mənə bunu demişdilər ki, yəni uzaqdan baxanda çox bilinməyəcək, amma yaxından baxanda bilinəcək. Spoiler okey, kılıqlar okey, amma lip mənim o qədər də xoşuma gəlmədi.